Bakının mərkəzində avtomobil hərəkəti tamamilə iflic edib. Bu barədə Trend İnformasiya Agentliyi məlumat yayıb. Bildirilib ki, Elmlər Akademiyası metro stansiyasının yaxınlığında nəqliyyatın sıx hərəkət etdiyi Bəxtiyar Vahabzadə küçəsi 14-də sürücünün Hyundai markalı minik avtomobilini bir saatdan çox yolun ortasında saxlaması sözü gedən ərazidə hərəkəti tamamilə iflic edib. Avtomobil sahibinin bu hərəkəti digər sürücülərin ciddi narazılığına səbəb olub. Təxminən bir saat sonra hadisə yerinə qayıdan sürücünün əslində üzrü qəbahətindən böyük olub. O heç nə olmamış kimi diş həkiminə getmişdim deyərək özünə bəraət qazanmağa çalışıb.